Tamamdır, tamam. Dostlar, ben Muradov Nihat. Bugün sizlerle birlikte Free Fire'da Illuminati'nin sirlerine bakacağız. Bəli, Illuminati. Son bu sayfası. Illuminati. Bəli, Free Fire xəritəsində bir Illuminati tayfası var. Bu tayfa çox orkulu bir tayfadır. Yani başını çıxmırsa girin araşdır. Illuminati. Bugün Illuminati'nin Free Fire ile əməkdaşlıq etdiyini bir daha sübut edəcək. Hətta Free Fire təzə bir sponsor əldə edib. Adı nədir o sponsorun? Baxacam, gördüm nə tər bir şeydir. Bir film var, Netflix. Nə deyirlər, Netflix. Belə bir adı var, bir yadından çıxdı. Bir film var. O filmlə əməkdaşdılar. Şimdi burada tapmadım. Siliblərimi, nə ediblərimi bilmirəm. Başım gülən çoldur. Ha, o şimdi adın yadımdan çıxdı. La Gazette belə Dello Pol, nə bilim, belə bir film vardı. O filmlə əməkdaşıdır. O da Illuminati'ye bənzəyən bir film. Bir də buradan Zavara təşəkkür edirəm. Mənə qəşəng şirin bir ifadə yollayıb. Mənim pisyanımın ifadəsi. Cəmşid. Yaz qoyun. Sən canım, mən sıfatıma bax, pişiyə bax. Təzə geyim alanda dəyişəcəm o maskanı. Həm də koronavirus var deyə biraz zor taxmışam. Nəysə, başlayaq. İndi o Illuminati xəritəsində sizə şeyləri göstərədim. Burda! Burdan milə doğru gedməliyik. Mil hardadır? Ala, mil... mil arxada qalıb ya! Olda oyun. Mil arxada qalıb mənim qoyunduğuma baxın. Bir dəqiqə, burada bir maşın olmalıdır. Olurdu, hər zaman tayını ölmürəm. İnşallah yerə düşər, düşməz ölmərik. Bir dəqiqə, burada maşın olur hər zaman. Hər zaman orada mı? Ooo, qara maşın, negr maşın, afrikalı maşınım. Af, bax, biz buradan heç bir şeyə dönməyəcək. Heç kimdən işimiz yoxdur. Bax, heç kimdən işim yoxdur. Sadəcə düz yolumla gedəcəm. Mən ilişməyəm, sizə ilişməyəcəm. Mən ilişməyəm, sizə ilişməyəcəm. Bəli, bura gəldi. Bura da gələcəkdir. Məncə, mən görəbim var, bu göbələyəyim. İndi burada bir problemimiz var. %100 sizə qaranti ilə verə bilərəm ki, burada adam var. Onlar, mən onları netə başa salım ki, mən video çəkirəm, mən uzaqlaşım. Bunu başa sala bilmirəm. Bir də uzun vaxtı video çəkə bilmirəm, ata bilmirəm, çünki heç bir şey tapmıram. Bir də sizə deyim ki, yəni, YouTube kanalı açanlara buradan deyim, yəni, əgər təzə kanal açmışsınızsa, belə videolar atırsınızsa, gördünüz ki, abunələriniz yoxdur. Ağzı! Bax, gördün nədər oradan qaçıram? Ala, məlişmür. Nəsə, təzə kanal açanlara deyim ki, yəni ilk öncə kanalınız bir harcısa 3-4 aylığına, hətta bu 1 ildə çəkə bilir. Yəni, heç bir yer düşə bilmir. Bunun da səbəbi, yəni, önərilənlərə yəni düşmür. Ağlaşə burada. Silah tapdım. Bəli, necə deyim, önərilənlərə düşmür. Sonra yavaşlar düşəcək. Nəsə. Kəsək söhbəti, baxın. Baba, burada yuxarı yazılıb ki, ərəbcə, bunu tərcümə etməmişəm, amma edən birilərini görmüşəm. Bir başqa bir xarici videoda görmüşdüm. Bura yazılıb ki, bir qrup insan. Buradan adam gələr, qorxuram, hə. Bir qrup insan yazılıb, baba, bura. Aşağıda yazılıb ki, dəvə adası. Buranı oxuya bilmədim. Bura yazılıb dəvə adası, baba, bura, ərəbcə. Dəvə adasını oxlayıblar. Bax, bu kağızı. Bu
Bir var boynumuza giydi. Bu bottu mu? Nerede mi? Bot okşamı. Bu bot öyle kaçmıyor. Ha neyse. Biraz bir anlığına ürpendim. AKM'yim. Bütün silahı çıkartmışam. Bir tane bu MP5 çıkardı bilmedi mi? Ha neyse. Bu yüzden bu tarafa geçtiğinde burada bir şey görür. Bu ne diyor? Öyle Azerbaycan şehrinin adasına düşmüşü. İlham Azerbaycan'da bak. Burada garibe bir şekil görür. Bu nedir böyle? Bize sual verin görür. Bu nedir? Bu neçidir? Bu ne ayıdır? Bu nedir bu? Karşısına bakın. Kobra. Bak var yok mu lan? Bak biraz da fikir verirseniz bak kobradır bak. Görürsünüz. İlluminati. Dakiyem dakiyem. Geçmenim. Bütün karakter boyunca bak bu kobra var. Sıradaki yani millet lanetlenmiş bir mildi bura. Vallahi yani bura lanetlenmiş bir yerdi. Sıradaki yerimiz kar. Ben her zaman 200 kar yani nişancılıkta 200'ün star götürüyorum. Bu yüzden geldiğini yine hemen aylar gördük. Ve burada görün ne görürüz? Bak. Burada da dikkatle fikir verirsiniz. Bak hakikaten bak dikkatle fikir verirsiniz. Bak ben buna indi fikir verdim. Bak sağlaşlar da görmürdüm. Burada bir kral için bir adam var. Bak burada tacı da var. Bu çiçeğin gözleridir. Bu sakkaldı. Ve solundan sağ istikamette oynayan iki nəfər var fikir verirsiniz size. Bak oynayan iki nəfər var. Tans elə belə. Cumali dansı. Ve bu anda da sağ tarafa bakan, bu tarafta da sol tarafa bakan bir adam var. Gecenin yatabilmeyesiz. Xayiş edirəm bunu gecə izləməyin. Free Fire'da da tək başına oynamıyorum. Baba, üzə baxın. Üzə baxın. Mən hətta gecə vaxt oynayacağım. Saat yuxarıda siz baxın. 02:39. Gecə vaxtı belə şeyləri izləməyin. Baba, burada da xaç var deyəsən. Xaç babası. Hələ də bitməyib. Bu tərəfdə də hələ ağaclar. Süleyman. Mığını axırda yeyim səni. Baba, burada baxın. Bak, burada biraz qorxuldu. Ağlayan bir uşaq. Həqiqətən bu meytuzadır bu. Bu ağzı var, bak, burada ağzı var. Sonra burada burnu var. Sonra burada gözü var, iki dənə şirin göz. Sonra burada da gözü var, burada da kobra var. Kobra. Nə tərsiz? Gəlin bir dənə bu sifatla bir dənə şəkil çəkdirəm. Hello baby. Bəli. Bitdi mi? Bitmədi. Sıradakı da ağaclarda olan yazılardı. Bu ağaclarda yoktu ama aşağıdaki ağaclarda olmalıdır bu sıfayız. Bir dakika biz oraya gidelim. Hod ver telefona. Paranoyak oğlu paranoyak. Neyse. Bura geldik. Bu ağacın bak ben başa salım. Eğer bu oyunu quran məqsədə varsa bak bu oyunu niye bak bura iki tane göz koyup. Göz nədi? İlluminatinin işarəsi. O üç bıçaq oluyor. Baba. Gözə baxın. Gəl bindim məni öldürəcəkləri. Maskallar. Baba. Bak iki dənə göz. İki dənə göz. Bak bura nəyə qoyublar? Bu gözü bura nəyə qoyublar? Bunun mənə məqsədindir. Məqsədin. Alan sən canı qoy videomu çəkin mən. Get cəhənnəm olayan da oyna. Neyse dostlar artıq videomu tamamlayaq. Beləliklə gördüyünüz kimi bu gözlər hamısı İlluminatidən bəhs eləyir. İlluminatın bəhs eləyəndə yəni oyunun bu ən böyük gicdi idi. Oyunun ən böyük gicdi idi. Sən git sadəcəni bu oyunu düzəlt. Sizdən xahiş eləyirəm. Videoyu izləyənlər xahiş edirəm bəyənsin. Video 3 saatlik editləmə prosesi getdi. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın. Thank you.